Azərişıq Açıq Səhmda Cəmiyyəti paytaxta və regionlarda enerji doldurma məntəqələrinin quraşdırılması işlərini davam etdirir. Cənab Prezident İlham Əliyevin elektrik mühərrikli nəqliyyat vasitələrinin istifadənin təşviq edilməsi haqqında sərəncamına əsasən zəruri infrastruktur yaradılır, şarj aparatları dayanıqlı elektrik enerjisi ilə təchiz edilir. Carinin ölkəmizdə Yaşıl Dünya naminə həmrəli ilə elan edilməsi ilə əlaqədar, eləcə də Bakıda keçiriləcək COP29 ərəfəsində paytaxtın əksər rayonlarında şarj aparatları quraşdırılır. Hazırda 13 məntəqədə, Nərimanov rayonunda Azərişıq Açıq Səhmda Cəmiyyətinin Tədris və İnnovasiyalar Mərkəzində, Gənclik Metro Stansiyası yaxınlığında, Atatürk Parkında, Aşıq Nurlu Cümə küçəsində 215 sayılı yarım stansiyanın qarşısında, Yasamalda 120 sayılı yarım stansiyada, Səbalidə Nizami küçəsində və İçəri Şəhər yarım stansiyasında, Maçlıq elektrik şəbəkəsinin ərazisində yerləşən Sibriz yaşayış kompleksinin parking ərazisində, Xətaydı Ağşəhər 1 və Ağşəhər 2 yarım stansiyalarında, Xəzər rayonunda Buzoluna qəsəbəsində, Nəsimidə Dağlıq yarım stansiyasında, Nizami rayonunda Qara Qarayev prospektində enerji doldurma məntəqələri istismara hazır vəziyyətə gətirilib. Paytaxtla yanaşı regionlarda, Şamaxıda Amqura kəndində, Qəbələ Reçsinin qarşısında, Şəkidə Göynük kəndində, 110-35-10 kV-lı Zagatala yarım stansiyasında, Tovuzda Asan Xidmət Mərkəzi yaxınlığında, Göygöldə Hacı Məli yarım stansiyasında, Qubada 19 nömrəli yanacaq doldurma məntəqəsinin yanında, Xızının Yaşma qəsəbəsində məntəqələr quraşdırılır. Qararova və Şərqi Zəngəzurda, Zəngilan Elektrik Şəbəkəsinin rəqəmsal idarəetmə mərkəzində enerji doldurma məntəqəsi müasir avadanlıqlarla və dayanıqlı elektrik enerjisi ilə təchiz olunur. Azərişıq Açıq Səhmda Cəmiyyəti tərəfindən quraşdırılan yüksək gücə malik sürətli, sabit cərəyanlı məntəqələrdə elektromobillər qısa vaxtda keyfiyyətli elektrik enerjisi ilə təmin edilir. Elektromobilləri şarj etmək üçün istifadə olunan müasir cihazlar ekoloji cəhətdən daha əlverişli olan yaşıl enerji ilə dəstəklənir. Vətəndaşların dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təmin olunması, elektrik enerjisi itkilərinin minimuma endirilməsini hədəfləyən Azərişıq Açıq Səhmda Cəmiyyəti, ekoloji cəhətdən üstün olan elektrikli nəqliyyat vasitələrindən istifadənin təşviq edilməsi üçün paytaxtda, regionlarda, eləcə də Qarabağ və Şərqi Zəngəzurda enerji doldurma məntəqələrinin quraşdırılmasına davam edəcək.